Birinci Allaha dua eləmək lazımdır ki, Allah Taala bizi haqq üzərində sabit eləsin. Sonra da ki, o cürə sırat-ı müstəqimdən aralanan qardaşlarımızı görsəz, onları silib atmağa yox, islah eləməyə çalışın. Düzdür, qardaşlar, bir şeyi nəzərə almaq lazımdır ki, bu günlərim kim ki xavaric və yaxud da xavaricin qollarından olan və yaxud da xavaric rəyini dəstəkləyən bir şəxsi görəndə kimliyindən aslı olmayaraq gedir ondan mübahisə edir. Qardaşlar, bu sələfin tutduğu yola ziddir. Alimlər qayda qoyublar. Quran və sünnə və sələfin yoluna əsasın qaydalar qoyublar. Və biz də üzərimizə düşən məsələni eləməliyik. Nədir? O qaydalara tabi olmalıyıq. Böyüklərdən icazəsiz belə onlarla gedib danışmaq olmaz. Fikir verin. Rəvayət tapdım. Abdullah ibn Abbas, əlhəmdə ki, necə elmə malik olan bir sahabə idisə hamımız bilirik. Onun burada fəziləti, elmi barədə danışmağa ehtiyac yoxdur. Və şək yoxdur ki, hansı xavaric onun qarşısına çıxardısa, çətinlik çəkmədən haqla onu susturardı. Ancaq Abdullah ibn Abbas öz-özünə durub gedib onlarla mübahisə eləmir. Gəlir xəlifənin yanına, böyüyün yanına gəlir, Əli radiyallahu anhın yanına gəlir, buyurur ki, mənə icazə verirsənmi, gedim onlarla danışım. Əli radiyallahu anh da buyurur ki, qorxuram ki, onlar səni öldürərlər. İbn Abbas buyurur ki, xeyr, bir dənə İbn Abbasın sözünə fikir verin, xeyr, mən o həmişə deyir, insanlara qarşı gözəl əxlaq göstərmişəm, indiyənə qədər heç kəsə əziyyət verməmişəm. Əxlaq problemi vallahi bizdə dəvətdir. İbn Abbas, görün, baxın, fikir verin. Deyir ki, mən deyir, onlardan indiyənə qədər heç kəsə əziyyət verməmişəm. Həmişə insanlara qarşı gözəl rəftarda olmuşam. Yəni, onlar mənə pislik eləməzlər. Ondan sonra Əli radiyallahu anh ona icazə verir. Yəni, ola bilsiniz bir rəvayəti deyəsiniz ki, hardandır? Şeyx Muqbil gətirir. Şeyx Muqbil və bunun Səqqətü Zilzəl kitabında səhih rəvayət olduğunu qeyd edir. Həmin o kitabda gətirir. Ona görə öz başına durub gedib onlarla mübahisə eləməyə ehtiyac yoxdur. Düzdür, ola bilər elə bir vəziyyətdə düşəsən ki, orada sən kimlənsən, məsləhət ala bilməyəsən, nəsihət ala bilməyəsən, o ayrı məsələ. Ancaq durub sən öz başından gedib kimlənsən, mübahisə eləyəsən, bu ümumiyyətlə bəyənilir. Tək xavaric yox, hər bir batil olan firqəyə qarşı. Ola bilsin, sən islah eləmək niyyəti ilə gedəsən, ancaq daha betərini ifsad eləyib gələsən. Ona görə bu cürə şeylər həmişə böyüklərin razılığı ilə olmalıdır. Dində səlahiyyəti olan insanların razılığı ilə olmalıdır. Fikir verin Abdullah ibn Abbas'a, radiyallahu anhuya, öz-özünə durub gedib mübahisə eləmədi. Əli radiyallahu anhu xəlifə olur, ondan böyük olur. Gəlir, icazə alır. Əli radiyallahu anh ondan, ona razılıq verdikdən sonra gedir onlarla mübahisə edir və 6000-li də qaytarır. 6000-li də döndərir. Allah subhanahu onu müvafiq eləyir. Nəyə görə? Çünki dəvətdə olan bütün şərtləri özündə tamamlayır. Ona görə müsəlmanın dəvət eləməsi şərt deyil. Dəvətdə şərtlərə əməl eləməsi şərtdir. Dəvətdə olan şərtlərə əməl eləməsi şərtdir. Görürsən, bəzi qardaşlar batil yolda olan kimisə dəvət eləyir. Yolunu azmış kimisə dəvət eləyir. Və yaxud da qardaşımız da xəta eləyib dəvət eləyir. Təhqir edərək dəvət eləyir. Haqq sözü demək şərt deyil. Hikmətlə dəvət eləmək şərtlərdən biridir. Məyər Peyğəmbər sallallahu aleyhi və sələmin sahabəsi namazda ikən danışdıqda başqa sahabələr ona etiraz eləyəndə xəta eləmişdilər, düz eləmişdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm də həmin o sahabəyə etiraz eləyir.
namazda danışan sahabi olmur. Yərhamı qallah deyir, biri asqırır, əlhamdülillah deyir, ona qaydır deyir, yərhamı qallah. Namazda ikən. Müaviyyə bin Həkəm, radiyallahu anhu. Sahabələr namazda ikən onu yemək istəyirlər gözləri ilə. O da hissənir, deyir, nəyə görə mənim üstümə düşmüşsünüz? Başlayır danışmağa. Və Peyğəmbər sallallahu əleyhi və səlləm namaz bitdikdən sonra sahabələrin demək istədiyini ona deyir. Ancaq hansı şəkildə deyir? Gözəl şəkildə. Onun qəlbini alaraq deyir. O da nədir? Deyir, Allahım, Məhəmmədi bağışla, məni bağışla, bunları bağışlama. Hansı ki, sahabələr də haqq sözü demişdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm də haqq sözü deyib. Fərq nədir? Hikmət. Peyğəmbər sallallahu əleyhi və səlləm hikmətlə deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm qəbul eləyir. Sahabələr həmin mövqeydə biraz hikməti itirirlər deyinə, qəbul eləmir. Ona görə dəvət elədikdə hikmət şərtdir. Sən kimisə söysən, kimisə təhqir eləsən, əlbəttə ki, o səndən qəbul eləməyəcək. Ona görə dəvət elədikdə elə eləməlisən ki, o şərtlər tamam olsun. Qabağındakin qəlbini almalısan. Peyğəmbər sallallahu aleyhi və səlləm məhz belə eləyirdi. Məgər Peyğəmbər sallallahu aleyhi və səlləm istəyər miydi ki, din Allahın uzatdığı şeylər alçalsın? Xeyr, istəməzdi. Və ona da yol vermirdi. Ancaq necə yol vermirdi? Hikmətlə. Hətta bir bədəvi, səhrada yaşayan insan gəlib məscidə bayıra çıxdıqda heç onun bayıra çıxmağını belə sahabələrə qadağan eləmir ki, qoy axıra qədər çıxsın. Nəyə görə? Qorxudarsınız, hürküdərsiniz, kəsər, xəstəlik yaranar, məscidin çox yeri batar, çox fəsadlara gətirib çıxardar. Ondan sonra çağırır onu gözəl sözlərlə başa salır. Və o da onu qəbul eləyir. Və biz də hər bir yolumuzda Peyğəmbər sallallahu aleyhi və səlləmə çalışmalıyıq. Peyğəmbər sallallahu aleyhi və səlləm necə dəvət eləyibsə, necə hikmətlə dəvət eləyirsə, biz də dəvətimizdə o hikmətə əməl eləməliyik. Vallahi ki, biz də dəvət elədikdə hikmətlə dəvət eləsək, biz onun bəhrəsini görəcəyik. Yox, dəvətdə olan şərtlərdən biri itdikdə, o cümlədən hikmət itdikdə, görürsən ki, həmin dəvət bəhrəsiz olur. Sərt qəbli, sərt danışmaq lazım deyil. Uhud döyüşündə bir çox sahabə döyüşdən qaçırlar. Döyüşü tərk eləyirlər. Peyğəmbər sallallahu aleyhi və sələm gəlir, onlarla necə danışır? Necə danışır? Allah Teala ayə nazil edir ki, فَبِمَا رَحْمَةٌ مِنَ اللَّهِ لِنْتَ لَهُمْ وَلَوْ كُنْتَ فَضَّ الْغَلِيدَ الْقَلْبِ لَنْ فَضُّ مِنْ حَوْلِكِ Əgər deyir, sən deyir, sərt qəbli olsaydın, yəni onlarla sərt danışsaydın, sərt olsaydın, acılasaydın, söysaydın, döysaydın, deyir, ətrafında bir nəfər də olsun qalmazdı. Ona görə, qardaşlar, dəvətdə mühüm şərtlərdən biri nədir? Hikmətdir. Və biz də istəyir qardaşımızdır, xəta eləsin, günah eləyib, istəyir bilməyib, hansısa bir dində yanlışlığa yol verib, istəyir batil yolda olan firqədir, istəyir lap qeyri-müsəlmandır, hikmətə əməl eləməliyik. Vallahi ki, tək indi, yəni bu günlərin dərsimiz dəvətdə olan şərtlərdən deyildiyini danışmırıq. Yəni, bir dənə onu qeyd elədi ki, əsasən bu şeydə görürsən ki, biz yanlışlığa çox yol veririk deyini mən bunu qeyd elədim. Dəvət eləməkdə məqsədimiz qabağımızdakını alçaltmaq deyil. Məqsədimiz nə olmalıdır? Ancaq onun düz yola gətirmək olmalıdır. Ona görə çalışmalıq ki, həmişə mülayim olaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm nə cürə eləyibsə, biz də həmin metodu eləyək. Vallahi ki, biz də o cürə eləsək, onda biz dəvətimizin bəhrəsini görəcəyik. Allah subhanahu aleyhi istəyirəm ki, bizi haqqın üzərində sabit eləsin və o qardaşlarımız ki, bilmədən, bilərəkdən yollarını azıblar, Allah subhanahu aleyhi onları da islah eləsin, haqqı yönətsin. Və kim ki, hidayətdə deyilsə, Allah subhanahu aleyhi bizim qardaşlarımızın əli ilə və yaxud da qeyri qardaşlarımızın əli ilə onları haqq yola yönətsin. Allah subhanahu aleyhi istəyirəm ki, bizi eşidib
faydalanlardan eləsin. Və sallallahu nəbiyinə Muhammedin və alə alihi və sahbihi əcməin.